Вести Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Minə xanım Mamayeva. Dağıstan Respublika Xalq Yığıncağının növbəti 27-ci sessiyası Respublika rəhbəri Vladimir Vasilyevin bilavasitə iştirakı ilə keçib. Sessiya gedişində deputatlar gündəliyə qoyulmuş 30 məsələni nəzərdən keçirmişlər. Parlamentçilər barışdırıcı hakimlərin təyininə razılıq vermiş, bir neçə qanun layihəsini təsdiqləmişlər. Deputatlar eləcə də parlamentdə təşkilati və kadr dəyişikliklərini tənzimləyən bir sıra qərarları da qəbul etmişlər. Hökumət saatı çərçivəsində 2018-2020-ci illərə Dağıstanda dövlət milli siyasətinin tətbiqi barədə Respublika proqramının həyata keçirilməsi ilə bağlı məsələlər nəzərdən keçirilib. Deputatlar Respublika üzrə Ədliyyə Nazirliyinin və Dağıstan üzrə Federal Vergi Xidməti İdarəsinin fəaliyyəti barədə məlumatı da dinlənmişlər. Bugün oktyabr ayının 25-i Rusiya Federasiyası ərazisində gömrük işçisi günü kimi əlamətdardır. Bu sahə dövlətin ən vacib institutlarından biri hesab edilir. Məhz bu xidmət sahəsi ölkə büdcəsini sabit və etibarlı maliyyə vəsaiti ilə təmin edən mənbədir. Demək olar ki, büdcənin 50% gömrük xidmətinin fəaliyyəti sayəsində təmin edilir. Gömrük işçisi gününün ənənəvi olaraq oktyabr ayının 25-ində bayram edilməsi ilə bağlı tarix öz kökləri ilə 17-ci əsrə təsadüf edir. 1653-cü il oktyabr ayının 25-də Çar Aleksey Mikhailoviç Moskvaya və qeyd olunmuş digər şəhərlərə gətirilən müəyyən mallara gömrük vergisinin əldə edilməsi barədə fərman imzalamışdı. Dağıstan Respublikasının rəhbəri Vladimir Vasilyev Respublika gömrük işçilərini və sahə veteranlarını peşə bayramları münasibəti ilə təbrik edib. Təbrik mətnində deyilir, gömrük xidməti təşkilinin ilk günlərindən ölkənin iqtisadi marağının və təhlükəsizliyinin keşiyindədir. Ələl xüsus, bu sahənin möhkəm əsasını qoymuş Respublikada gömrük sahəsi ilə bağlı işlərin təminə və inkişafına dəstək olmuş veteranlara minnətdarıq. Əminəm ki, Dağıstan gömrük xidməti əməkdaşlarının biliyi, təcrübəsi, işə vicdanlı münasibəti həmişə olduğu kimi gələcəkdə də Rusiya Federasiyasının marağının müdafiəsinə, cənub sərhədlərdə beynəlxalq cinayətkarlıqla mübarizəyə xidmət edəcək. Sizə öz işinizdə uğurlar, möhkəm can sağlığı, firavanlıq arzulayıram. Dağıstan Respublika Gömrük İdarəsinin mətbuat xidməti cari ilin əvvəllərindən müvafiq idarə tərəfindən federal büdcəyə 4 milyard rubl vəsaitin köçürüldüyü barədə məlumatla çıxış edir. Bundan əlavə xidmətin hüquq mühafizə bloku gömrük qanunvericiliyinə əməl edilmədiyi faktı üzrə 1728 icbari və 6 cinayət işi qaldırıb. İcbari işlər üzrə 130 milyon rubldan, cinayət işləri üzrə isə 14 milyon rubldan artıq vəsait təmin olunub, müvafiq sahəli qanunvericiliyin təmininə nəzarətdə gücləndirilib. Dərbənd Şəhər Müdiriyyətinin mətbuat xidmətindən verilən məlumata əsasən Yeni Şəhər rəhbəri Xizri Abakarov, Dərbənd Mənzil Kommunal Təsərrüfatının rəisi Salih Ramazanovun şəhər təsərrüfatının və infrastruktur obyektlərin payız-qış və isitmə mövsümünə hazırlığı ilə bağlı hesabatını dinlədikdən sonra ona öz ərizəsi ilə işdən çıxmağı təklif edib. Dərbənd Şəhər Mənzil Kommunal Təsərrüfatının rəisi vəzifəsinə isə Abakarov müvəqqəti olaraq müvafiq sahədə böyük təcrübəyə malik Arsen İbrahimovu təyin edib. Hörmətli dinləyicilərimiz, diqqətinizə çatdırırıq ki, noyabr ayının 1-dən 4-ünə dək Mahaçqalada DAG Agroprom Expo 2018 regionlararası agrosənaye sərgisi keçiriləcək. Sərgi satış yarmarkası paytaxtın Rəsul Həmzəyatov adına Milli Kitabxanasının açıq ərazisində təşkil olunacaq. Təşkilatçı kimi Respublikanın Sahibkarlıq və İnvestisiyalar üzrə Agentliyi və Anji Expo şirkəti çıxış edir. Mütəxəssislərin fikrincə müvafiq sərgi Şimali Qafqaz regionunun kənd təsərrüfatı malları istehsalçılarına öz məhsullarını təqdim etməkdə, yeni tərəfdaşlar tapmaqda, gərəkli təcrübə mübadiləsinin təminində, aqrar sahənin inkişafında yeni tendensiyaları öyrənməkdə yardımçıdır. Sərgi çərçivəli master-klasların təşkili, biznes görüşlər, konferanslar da plandadır.
Oktyabr ayının 25-i Sovet bəstəkarı, Dağıstan Muxtar Sovet Sosialist Respublikasının əməkdar incəsənət xadimi Sergey Agababovun doğum günüdür. Agababovun əsərləri Dağıstanın Qızıl Fondunda qorunub saxlanır. Rəsul Həmzətovun sözlərinə bəstələdiyi Pagornum Darogam mahnısı isə ən tanınan dillərdə əzbər mahnılardandır. Gottfried Həsənovun şagirdi Agababov Dağıstanda bəstəkar məktəbinin banilərindən biridir. Onun adı Dağıstan Bəstəkarlar İttifaqının binasında mərmər plitəyə qızıl hərflərlə həkk edilib. Kaspisk, Mahaçqala, Dagistanski, Agni şəhərlərində Agababovun adını daşıyan küçələr var. Siz xəbərlər buraxılışını dinlədiniz.